necəsiz? Qış ayı gəldi. Yəqin ki, qarın yağmasını səbirsizliklə gözləyirsiniz. Hə də, qarsız qışın nə ləzzəti? Ələxsus da yeni ildə. Ümid eləyək ki, Şaxta baba yeni ildə bizim üçün çoxlu-çoxlu qar gətirəcək. Uşaqlar qarı çox sevirlər. Qar yağan kimi düşürlər həyətə və başlayırlar qar topu oynamağa, qar adamı düzəltməyə. Bəzi uşaqlar isə qarı ona görə çox sevir ki, qar yağanda yollar sürüşkən olur və valideynləri onları dərsə buraxmır. Həh, belə tənbəl şagirdlərimiz də var. Əslində tənbəl şagirdlər həmişə olub, var, olacaq da. Əsas odur ki, həmin o tənbəl şagirdlərdə dərs oxumağa həvəs yaratmağı, maraq yaratmağı bacarasız. Və bu vəzifə də təkcə müəllimlərin üzərinə düşmür, ha? Əziz balalar, dərs oxumağa həvəsi olmayan dostlarınıza yaxından kömək eləməlisiniz. Necə? Çox sadəcə. Elə, məsələn, bax, bizim verilişimizə baxmaqla. Həftənin şənbə günü həmin o dostunuzu dəvət eləyirsiniz evinizə. Əyləşirsiniz ekran qarşısında, dəftər və qələm hazırlayırsınız. Sonra isə verilişdə təqdim olunan suallara uyğun olan cavabları yazırsınız. Əgər dostunuz 12 sualdan heç olmasa 9 suala düzgün cavab yaza biləcəksə, deməli o heç də tənbəl şagird deyil, ha? Az sonra o dostunuzu da götürüb gəlirsiniz bizim verilişimizə və elə buradaca iştirak eləyirsiniz. Ah, iştirak eləyirsiniz demişkən, tamam unutmuşam, mən bayaqdan burada danışıram, iştirakçılarımız isə səbirsizliklə təqdimatlarını gözləyirlər. Deyirəm ki, gəlin onları çox gözlətməyək, bir-bir dəvət eləyək bura, gəlsinlər, görək onlar kimlərdir. Beləliklə, birinci iştirakçımız Zəkalar Liseyinin ikinci sinif şagirdi Selcan Qasımova. Alqışlar gəlsin Selcan üçün. Gəlib dayansın mənim yanımda. Hoş gəlmisən Selcan. Baxaq görək Selcan haqqında bizdə hansı məlumatlar var. Sən oxuma, sən məni dinlə. Yaxşı, mən özüm oxuyacağım. Selcan qiyamət qızdır, ağıllı, savadlı, mehriban, çox danışan, dil-dil ötən, ərköyün, biraz da inciyən. Bütün bu xüsusiyyətlər bizim Selcana aiddir. Demək olar ki, bütün qız uşaqları kimi o da diqqət mərkəzində olmağı sevir. Bir müddət üzgüçülüyə gedib, hal-hazırda rəqs dərnəyinə gedir. Hələ üstəlik rəssamlığa da yazılıb. Yəqin indi fikirləşirsiniz ki, bu qədər dərnəklərə alüdə olan qız yəqin ki, dərslərini pis oxuyur. Demək istəyirəm ki, siz yanılırsınız. Hələ birinci sinifə getməmişdən əvvəl oxumağı, yazmağı bacaran Selcan dərs əlacısıdır. Gələcəkdə isə həkim olmaq istəyir. Alqışlar gəlsin Selcan üçün, keçib əyləşsin öz yerində. Biz isə dəvət eləyək ikinci iştirakçımızı. 171 nömrəli məktəbin ikinci sinif şagirdi Tunar Fərzəli. Alqışlar gəlsin Tunar üçün. Zəhmət olmasa gəlib dayansın bizim yanımızda. Yeri gəlmişkən qeyd eləyim ki, Tunar bizim bugünkü verilişimizdə yeganə oğlan iştirakçımızdır. Tunar dəcəl olsa da mehriban oğlandı. Hamı ilə ünsiyyət qurmağı bacarır. Bir müddət qardaşı ilə birlikdə rəqsə gedib, yaxşı rəqs eləyir. Ümumiyyətlə, musiqiyə yaman həvəsi var. Ən çox sevdiyi müğənni isə Rəhim Rəhimlidir. Boş vaxtlarında evdə oturub televizorda yayımlanan idman verilişlərini izləyir. Elə idmana da həvəsi var. Həmdəm xəyaldır. Ona görə də gələcəkdə hansı sənətin ardıca gedəcəyini dəqiq bilmir. Həkim də olmaq istəyir, idmançı da, filosof da, bəstəkar da. Alqışlar gəlsin Tunar üçün, keçib əyləşsin öz yerində. Bax belə. Ah, növbə gəlib çatdı üçüncü iştirakçımıza. 264 nömrəli məktəbin ikinci sinif şagirdi Müjgan Mirzəyeva. Alqışlar gəlsin Müjgan üçün. Xoş gəlmisən Müjgan. Baxaq görək bu gözəl qız haqqında bizdə hansı məlumatlar var. Müjgan gülə qonaq getsəz, mütləq sizinlə şahmat oynayacaq ya da piyanoda çalacaq.
Maraqlı olan budur ki, ona piyanoda ifa eləməyi heç kim öyrətmir. Özü oturur piyanonun qarşısında və piyanonun ağ-qara dillərini dıngıldada-dıngıldada nəsə ifa eləyir. Piyanodan bezəndə isə başlayır şəkil çəkməyə. Çəkdiyi şəkilləri isə gözəl qızlar və maraqlı qız geyimləridir. Müjgandan soruşanda ki, ən çox hara qonaq getməyi xoşlayır, cavab verdi ki, nənəsinin yanına, Şamaxının Kərkənc kəndinə. Müjgan gələcəkdə həkim də olmaq istəyir, modelyer də olmaq istəyir, hələ üstəlik rəssam da. Alqışlar gəlsin üçüncü iştirakçımız üçün, o da keçib əyləşsin öz yerində. Biz isə dəvət eləyək sonuncu, dördüncü iştirakçımızı görək o kimdir. 286 nömrəli məktəbin ikinci sinif şagirdi Fidan Salayeva. Alqışlayaq Fidanı, o da gəlib dayansın mənim yanımda. Xoş gəlmisən Fidan. Fidan digər iki qız iştirakçımızdan, yəni Müjgandan və Selcandan fərqli olaraq dəcəl deyil. Çox sakitdir, utancaqdır, özünə qapanandır, qonaq getməyi xoşlamır, musiqi ilə də arası yoxdur, bəlkə də elə bu xasiyyətinə görə əlavə dərnəklərə baş qoşmur, yalnız dərsləri ilə məşğul olur. Əlaçı şagirddir, çox bilmişlərdənsiniz mi verilişinə gəlməkdə əsas məqsədi suallara düzgün cavab yazmaqdan başqa özünə yeni dostlar və rəfiqələr tapmaqdır. Ən çox sevdiyi insan isə xalası qızıdır. Fidan gələcəkdə müəllim olmaq istəyir. Alqışlar gəlsin Fidan üçün, o da keçib əyləşsin öz yerində. İndi isə mən də keçim əyləşim. Oy, yox, əyləşməyim. Dayanım öz yerimdə və suallarımızı sizə də, iştirakçılarımıza da, dəstəkləyənlərimizə də təqdim edeyim. Başlayırıq birinci tura. Birinci turun iştirakçıları Selcan və Fidandır. Alqışlar gəlsin Selcan üçün, Fidan üçün. Buyursunlar. Selcan və Fidan. Qeyd elədiyimiz kimi, Selcan bir neçə dərnəyə gedir. Selcan, bax, bu qədər dərnəklərə gedirsən, üzgüçülüyə gedirsən, rəssamlığa gedirsən, rəqsə gedirsən, bəs dərslərini necə çatdırırsan? Özüm üçün rejim tutmuşam. Rejim tutmuşsan. Özün üçün rejim tutmuşsan demək istəyirsən. Yəni ki, əvvəlcədən artıq hazırlamışsan, bilirsən ki, saat neçədə dərsə gedəcəksən, saat neçədə bu dərnəyə gedəcəksən və həftənin neçənci günü o biri dərnəyə gedəcəksən, düzdür? Dərslərindən neçə alırsan? 5. Ən çox sevdiyin fən hansıdır? Ana dili riyaziyyat. Afərin. Bir də ingilis dili. Bir də ingilis dili keçirsiniz, ikinci sinifdə. Nə yaxşı, əla. Fidan, sən necəsən? Yaxşı. Fidanın danışmaqla ümumiyyətlə arası yoxdur. Amma söz verim ki, bugünkü verilişimizdə o ki var danışacaq. Hə, Fidan? Hə. Fidan gələcəkdə müəllimi olmaq istəyir. Niyə görə müəllimə? Mən müəllimi çox sevirəm. Onu görüb, mən də müəllimi olmaq qərarına gəldim. Bax, görürsünüz, sonra da deyirlər ki, Fidan danışmağı sevmir. Fidan heç imkan vermədi ki, mən sualı ona axıra qədər təqdim edeyim. Sualın əvvəlini eşidən kimi cavabını da verdi. Afərin. Kimdir sənin müəllimən? Sevinç müəllimə. Sevinç. Sevinç müəllimə. Sağ olsun belə müəllimlər. İndi isə gəlsin bizim verilişimizin sualları. Daha doğrusu, birinci turun sualları. Qələmi hazır saxlayaq əlimizdə. Qapağını açaq. Bilirəm ki, onun qapağı çox çətinliklə açılır. Biraz da gücümüzü göstərək. Ay, sağ ol. Bax, Fidanda alındı. Selcan, sən də üzgüçülüyə gedən qız. Üzgüçülüyə gedən qız, idman açılmır. Gentlemenlər, oğlanlar, bəlkə biriniz kömək eləyəsiniz ona. Buyur, Timur. Aha. 1, 2, 3, afərin, çox sağ ol, dəstəkləyənlərimiz hətta Teymuru alqışladılar da. Birinci sualımız belədir. Vaxtdan necə istifadə etmək lazımdır? A. Çox, B. Az, C. Səmərəli. Vaxtdan necə istifadə etmək lazımdır? Deyəsən, artıq cavablarımız var. Baxaq iştirakçılarımızın yazdığı cavablara. Hər ikisi də C
C variantını seçib yazıb. Yəni ki, vaxtdan səmərəli istifadə eləmək lazımdır. Alqışlar gəlsin iştirakçılarımız üçün, çünki onlar suallara düzgün cavab yazdılar. Löpələri qoyaq yerinə. Hesablarımız oldu 1 və 1. Gəlir ikinci sualımız. Bunlardan hansı xəstəlik əlaməti deyil? A. Yüksək hərarət, B. Aclıq, C. Halsızlıq. Bunlardan hansı xəstəlik əlaməti deyil? Yüksək hərarət, aclıq, yoxsa halsızlıq? Cavablardan biri var. Gözləyirik ikincisini də. Selcan və Fidan. Hər iki iştirakçımız dərslərini çox yaxşı oxuyur, 5 qiymətlər alır. Cavabların ikisi də var. Sual belə idi, əziz tamaşaçılar. Bunlardan hansı xəstəlik əlaməti deyil? A. Yüksək hərarət, B. Aclıq, C. Halsızlıq. Tutaq ki, bizim yüksək hərarətimiz var, qızdırmamız var. Qızdırma 40 dərəcədir. Sizcə bu xəstəliyin əlamətidir, yoxsa yox? Qızdırmanız 40 olsa, dərsə gedə bilərsiniz? Getməyəcəksiniz. Niyə görə? Çünki deyəcəksiniz ki, biz xəstələnmişik, dərsə gedə bilmərik. Təəssüf eləyirəm, Fidan. Sən suala diqqətlə qulaq asmadığın üçün səhv cavab yazmısan. Yüksək hərarət xəstəliyin əlamətidir. Aclığı isə xəstəlik əlaməti deyil. Lövhələri qoyaq yerinə. Hesablarımız oldu 2 və 1. Yəni ki, Selcan Fidandan bir xalla üstündür. Gəlib bizim üçüncü sualımız. Üçüncü sualın öz qaydası var. Kim deyəcək bu qaydanı? Buyur. Birinci turda kim tez yazıb stop desə, o birinci yerə çıxır. Nisbətə gec yazıb stop desə. Yox. Sən qatdın, qarışdırdın hamısını bir-birinə. Birinci turda yox. Üçüncü sualın cavabını kömək elə mənə, Selcan. Kim daha tez və düzgün cavabı yazıb, lövhəni qaldırıb, sonra stop deyərsə, onun da cavabını doğru olaraq qəbul eləyəcəyi. Bax, ola bilsin ki, Fidan bu suala daha tez düzgün cavabı yazsın, lövhəni qaldırıb stop desin, bu zaman hesablarımız bərabərləşəcək. Yəni, hesab olacaq 2 və 2 və biz əlavə 4-cü suala müraciət eləməli olacaq. Aydındır? Gəlsin bizim 3-cü sualımız. Gəlsin. Sən Fidanın xalası qızısan, hə? Sevimli xalası qızı da bugün onu dəstəkləməyə gəlib. Ümid eləyirəm ki, Fidan bu dəfə suala düzgün cavab yazıb, lövhəni qaldırıb stop deyəcək. Hesablar da bərabərləşəcək. Sual isə belədir. Ələqqas bədənin hansı hissəsinə giyinilir? A. Ayağa, B. Ələ, C. Başa. Ələqqas bədənin hansı hissəsinə giyinilir? Ayağa, ələ, yoxsa başa? Mən dəstəkləyənlərdən soruşum. Ələqqas bədənin hansı hissəsinə giyinilir? Hansı hissəsinə giyinilir? Başa. Dəstəkləyənlərimiz bu dəfə sualın cavabını bilmirlər. İştirakçılarımız isə bilirlər. Elə ona görə də dəstəkləyənlərdən biri deyir ki, ayağa. Yox, ələqqas ayağa giyinilmir. İştirakçılarımızın yazdığı kimi ələqqas başa giyinilir. Siz düzgün cavab yazmışsınız. Afərin, lövhələri qoyaq yerinə. Hər iki iştirakçımız düzgün cavab yazdı. Amma kim birinci stop dedi? Kim dedi? Deyək ucadan deyək. Fidan yoxsa Selcan? Selcan birinci stop dedi. Bu isə o deməkdir ki, Selcan dördüncü turda birinci və ikinci yer uğrunda mübarizə aparacaq. Fidan isə üçüncü turda üçüncü və dördüncü yer uğrunda. Alqışlar gəlsin hər iki iştirakçımıza və keçib əyləşsinlər öz yerlərində. Hürmətli tamaşaçılar, əziz dostlar, biz isə keçək ikinci tura. Başlayırıq ikinci tura. İkinci turun iştirakçıları Tunar və Müjgandı. Hani bizim alqışlarımız? Bəli, keçib dayansınlar. Müjgan və Tunar. Tunar, adətən oğlanlar
Oğlanlara sual verəndə ki, gələcəkdə hansı sənətə yiyələnmək istəyirsən, deyirlər ki, mən böyüyəndə polis olacağım. Amma sən polis olmaq istəmirsən, sən idmançı olmaq istəyirsən, həkim olmaq istəyirsən, filosof olmaq istəyirsən ya da bəstəkar olmaq istəyirsən. Tunarın musiqiyə yaman həvəsi var. Düzdür, Tunar? Hətta bir müddət rəqsə də getmisən. Yox, qardaşım gedir. Qardaşın gedir. Sən getməmisən rəqsə. Deməli, bizə yanlış məlumat veriblər. Amma deyirlər ki, gözəl rəqs eləyirsən, hə? Kim öyrədib sənə bu rəqs eləməyi? Özün öyrətmisən, yoxsa kimsə öyrədib? Özüm çoxlu oynamışım, öyrənmişim. Özün çoxlu oynamışsan və öyrənmişsən. Yəqin ki, arada bir qardaşın da sənə kömək eləyir, hə? Kömək eləyir. Sən məktəbdə də belə sakit səslə danışırsan, yoxsa orada ucadan danışırsan? Ucadan danışır. Orada ucadan danışır. Sadəcə olaraq bugün bizim verilişimizdə söz verib ki, asta-asta danışacaq. Müjgan da musiqi həvəskarıdır, o da piyanoda ifa eləyir və maraqlısı budur ki, ona piyanoda ifa eləməyi heç kəs öyrətməyib, özü öyrənir, hə Müjgan? Müjgan, ən çox hansı mahnını piyanoda ifa eləyirsən? Tanlı qışını. Aha, sonra milli mahnılarımızdan. Milli mahnılarımızdan hələ ki eləmirəm. Hələ ki öyrənməmsən, amma öyrənəcəksən. Bəli, bəli və bəli. Elə isə gəlsin bizim bəlimiz, daha doğrusu suallarımız. İkinci turun birinci sualı belədir. Bir insandan başqasına keçə bilən xəstəliyə nə deyilir? A. Əsəb xəstəliyi, B. Yoluxucu xəstəlik, C. Sümük xəstəliyi. Bir insandan digər insana keçə bilən xəstəliyə nə deyilir? Əsəb xəstəliyi, yoluxucu xəstəlik, yoxsa sümük xəstəliyi? İştirakçılarımız yazsınlar, dəstəkləyənlərimiz isə onlara kömək eləməsinlər. Biz isə, əziz tamaşaçılar, sizinlə biraz söhbət eləyək. Bilirsiniz ki... Yaxşı, söhbət eləməyək. Cavablara baxaq. Artıq cavablarımız hazırdır. Hər iki iştirakçı belə fikirləşir ki, bir insandan başqasına keçə bilən xəstəlik yoluxucu xəstəlikdir. Və onlar düzgün cavab yazıblar. Afərin, alqışlar gəlsin iştirakçılarımıza. Hesablarımız oldu 1 və 1. Gəlsin bizim ikinci sualımız. Deyin mənə görüm. Bunlardan hansı olmasa insan yaşaya bilməz? A. Avtomobil, B. Qaz xətti, C. Su. Bunlardan hansı birisi olmasa, dəstəkləyənlər kömək eləməyin, ha? Avtomobil, qaz xətti, yoxsa su. Bunlardan hansı birisi olmasa insan yaşaya bilməz? Avtomobil, qaz xətti, yoxsa su. Cavabların ikisi də hazırdır. Tunar belə fikirləşir ki, qaz xətti olmasa heç kim yaşaya bilməz. Müjgan isə belə fikirləşir ki, su olmasa insan yaşaya bilməz. Təəssüf eləyirəm, Tunar, sən səhv cavab yazdın. Qaz xətti olmasa bir təhər yaşaya bilərik. Su olmasa insan yaşaya bilməz. Lövhələri qoyaq yerinə. Hesablarımız bu dəfə oldu 2 və 1. Yəni ki, Müjgan bir xalla Tunardan istindi. Gəlsin bizim üçüncü sualımız. Üçüncü sualın qaydasını mən istəyirəm ki, Tunar desin. Üçüncü sualda lövhələri qaldırıb stop deməlisən. Ay, sağ ol. Kim daha tez stop desə, onun da cavabı da doğru olaraq qəbul eləyəcək. Ola bilsin ki, sən daha tez stop deyəcəksən, bu zaman biz sənin cavabını doğru olaraq qəbul eləyirik. Hesablarımız olur 2 və 2 və biz 4-cü əlavə suala müraciət eləyirik. Aydındır, Tunar? Stopu necə deyəcəksən? Stop. Elə yox, bir az uca səslə. Stop. Bir az da. Stop. Qışqıra bilirsən? Stop sözünü məcum qışqır. Stop. Stop! De. Stop! Afərin,
aferin, stopumuz olacaq, əminəm. Deyin mənə görüm, bunlardan hansı yoluxucu xəstəlik deyil? A. Angina, B. Karies, C. Grip. Bunlardan hansı yoluxucu xəstəlik deyil? Angina, kömək eləmirik, karies yoxsa grip? Bunlardan hansı yoluxucu xəstəlik deyil? Angina, karies yoxsa... Stop, stop. Yoxsa grip? Cavablardan biri var. Tunar yazıb ki, karies yoluxucu xəstəlik deyil. Müjgan isə yazıb ki, angina yoluxucu xəstəlik deyil. Deyin görüm, kim düzgün cavab yazıb? Heç biri yox, angina yoluxucu xəstəliyidir. Necə ola bilər ki? Angina boğazımız ağrıyır, boğazımızda mikrob əmələ gəlir və o mikrob, əgər biz bir-birimizlə danışırıqsa, bu mikrob digər adama keçə bilər, yəni yoluxucu xəstəliyidir. Amma karies isə yoluxucu xəstəlik deyil. Karies harada olur? Dişlərimizdə olur karies. Təəssüf edirəm Müjgan. Bax, bu dəfə sən səhv cavab yazdın. Tunar isə düzgün cavab yazdı. Hesablarımız da oldu. 2 və 2 lövhələri qoyaq yerinə. Gəlir bizim 4-cü sualımız. Baxaq görək 4-cü sualımız hansıdır? 4-cü sual belədir. Günəşin istisi yerə necə çatır? A. Yağışla, B. Küləklə, C. Şüalarla. Günəşin istisi yerə necə çatır? Yağışla, küləklə, yoxsa şüalarla? Günəşin istisi yerə necə çatır? Yağışla, küləklə, yoxsa şüalarla? Yazıq lövhəni qaldıraq, stop deyək. Stop. Stop. Ay, sağ ol. Stop. Müjganın yerinə deyəsən, əvvəlcə mən stop dedim, sonra özüldü. Cavabların ikisi də var. Hər iki iştirakçımız yazıb ki, günəşin istiliyi yerə şualar vasitəsilə çatır. Deyin görüm, onlar düzgün cavab yazıblar? Bəli, onlar düzgün cavab yazıblar. Yaxşı, bəs kim birinci stop dedi? Müjgan birinci stop dedi. Lövhələri qoyaq yerinə, bu isə o deməkdir ki, Müjgan 4-cü turda Selcanla bir yerdə 1-ci və 2-ci yer uğrunda mübarizə aparacaq. Tunar isə Fidanla bir yerdə 3-cü turda 3-cü və 4-cü yer uğrunda mübarizə aparacaq. Alqışlar gəlsin hər iki iştirakçımıza və xayiş eləyək ki, keçib əyləşsinlər öz yerlərində. Biz isə keçək 3-cü tura. Başlayırıq 3-cü tura. 3-cü turun iştirakçıları Tunar və Fidandır. Alqışlar gəlsin Tunar üçün, Fidan üçün. Tunar və Fidan. Nəzərinizə çatdırım ki, Tunar bizim yeganə oğlan iştirakçımızdır. Tunar, deməyə görüm, kitab oxumağı xoşlayırsan? Ən çox hansı kitabları oxuyursan? Yəqin ki, nağıl kitablarını, hə? Fidan, bəs sən? Ana sözünü kitabını. Bəs nağıl kitabı oxumursan? Arada oxuyuram. Arada oxuyursan. Var evdə nağıl kitabları? Bəli. Hansıdır? Hansı nağılları oxumusan? Zırtdan, Cin, Mərk Məmməd, Ofçu Birimin nağılı. Afərin, afərin. Bax, onu da deyim ki, bilirsiniz ki, bizim verilişimizdə Şərq-Qərb Nəşriyyat Evinin istehsalı olan kitablar sizə təqdim olunur, hədiyə olunur. Bax, onlardan bir neçəsi artıq məndədir. İstəyirəm ki, siz də görəsiniz tamaşaçılarımızda. Hans Christian Andersen'ın nağılları, bu bir kitab. Asiya və Britaniya nağılları, bu ikinci kitab. Daha bir kitabımız isə Azərbaycan nağıllarıdır. Gəlin o Azərbaycan nağıllarını mən səhifələyim, görək burada hansı nağıllar var. Cırtdanın nağılı var, ayı və qarışqanın nağılı var, tülkü, tülkü, tümbəki, təpə göz, şəngülüm, şüngülüm, məngülüm, patşah və xoruz, dovşanın qulağı niyə uzundur? Maraqlıdır, dovşanın qulağı niyə uzundur? Sizə maraqlıdır?
bu sualın cevabını bilmək üçün mütləq bu kitabı, bu kitabın içərisində olan nağılları oxumalısınız. Təşəkkür edirik Şərq Nəşriyyat evinə ki, bizim iştirakçılarımızı heç vaxt hədiyyəsiz qoymur. Alqışlamaq istəyirsiniz? Buyurun, alqışlayın. Amma bu kitabları qazanmaq üçün suallara düzgün cavab yazmalısınız. Hazırsınız düzgün cavab yazmağa. Onda gəlsin 3-cü turun 1-ci sualı. Deyin mənə görüm. Günəş olmasa, bu təbii amillərdən hansı olmaz? A. Torpaq, B. Hava, C. İstilik. Günəş olmasa, bu təbii amillərdən hansı olmaz? Torpaq, hava, yoxsa istilik? Cavablardan biri var. Biz isə gözləyirik ikinci cavabı. İkinci cavab da var. Günəş bizə nə verir? İstilik. Bir dənə işıq və istilik. Günəş olmasa, istilik olmaz. Torpaq səhv cavabdır, Tunar. Sən bu dəfə də suala diqqətlə qulaq asmadın. Düzgün cavabı yazmağa tələsdin, ona görə də səhv variantı, səhv cavabı seçib yazdın. Fidan isə düzgün cavab yazdı. Yəni ki, istilik. Hesablarımız oldu 1 və 0. Gəlsin bizim ikinci sualımız. Tunar, biraz diqqətli ol, yaxşı? İkinci sual belədir. İnsanları bir-birinə nə yaxınlaşdırır? Laqeydlik, mehribanlıq, yoxsa kobudluq? İnsanları bir-birinə nə yaxınlaşdırır? Laqeydlik, B. Mehribanlıq, C. Kobudluq. Cavabları yazaq. İnsanları bir-birinə nə yaxınlaşdırır? A. Laqeydlik, B. Mehribanlıq, C. Kobudluq. Kobud olan insanla dostluq eləmək istəyərsiniz? Xeyr. Laqeyd olan insanla dostluq eləmək istəyərsiniz? Xeyr. Heç mən də istəmərəm. Amma mehriban insanla isə ömrümün axırına qədər dostluq eləyərəm. Mehriban və sadiq insanla. Bəli, hər iki iştirakçı düzgün cavab yazdı. Lövhələri qoyaq yerinə. Afərin deyirəm sizə. Hesablarımız oldu 2 və 1. Üçüncü sualın öz qaydası var. Fidan, sən üçüncü sualın qaydasını bugün bizə deməmisən, bəlkə deyəsən? Üçüncü sualda tez lövhənin qaldığını stop deyən udur. Udur deyəndə ki, onun da cavabını doğru olaraq qəbul eləyəcəyik. Ola bilsin ki, Tunar bu sualın cavabını daha tez yazsın. Lövhəni qaldırıb stop desin, bu zaman hesablarınız bərabərləşəcək və biz əlavə 4-cü suala müraciət eləməli olacaq. Mağazaya gedirsiniz? Bəli. Alış-veriş eləyirsiniz də, yəqin ki, mağazadan özünüzə qəşək geyimləri alırsınız? Bəli. Kim seçir o geyimləri, siz yoxsa valideyniniz? Valideynləri seçir. Görürsünüz, nə ağıllı uşaqlardılar. Yaxşı, görək bu suala düzgün cavab yaza biləcəksiniz, yoxsa yox. Üçüncü sual belədir. Aldığın malın pulunu ödəyən alıcı satıcıdan nə tələb etməlidir? A. Torba, B. Qəbz, C. Saqqız. Aldığı malın pulunu ödəyən alıcı satıcıdan nə tələb eləməlidir? Stop. Torba, qəbz, yoxsa saqqız? Cavablardan biri var. Fidan belə fikirləşir. Stop. Fidan yox, Tunar da elə fikirləşir. Əziz tamaşaçılar, hər iki iştirakçımız bu dəfə səhv cavab yazdı. Mağazaya gedirik. Tutaq ki, boş yerə bayaq sizə demədim ki, özünüzə geyim alırsınız. Mağazaya getdik, seçdiyimiz, bəyəndiyimiz geyimi aldıq, sonra satıcıdan nə tələb eləməliyik? Qəbz tələb eləməliyik, əziz balalar, təəssüf edirəm, hər ikiniz səhv cavab yazdınız. Lövhələri qoyaq yerinə. Amma hesablarımızı nəzərə alsaq, yəni ki, hesablarımız 2 və 1 olduğunu nəzərə alsaq, bu deməkdir ki, bugünkü verilişimizdə 3-cü və 4-cü yerlərin sahibləri bəlli oldu. 4-cü yerin sahibi yeganə oğlan iştirakçımız Tunar. Alqışlar gəlsin Tunar üçün. 3-cü yerin sahibi isə qonaq getməyi xoşlamayan
musiqi ilə arası olmayan, ümumiyyətlə deyib gülməyi sevməyən, amma dərslərini əla oxuyan Fidan. Alqışlar gəlsin Fidan üçün. Alqışlar gəlsin hər iki iştirakçımıza və keçib əyləşsinlər öz yerlərində. Biz isə keçək sonuncu, dördüncü tura. Başlayırıq dördüncü tura. Dördüncü turun iştirakçıları Selcan və Müjgandır. Selcan, Müjgan, Müjgan, Selcan, Selcan, Müjgan. Alqışlar gəlsin və keçib dayansınlar öz yerlərində. Müjgan və Selcan. Müjgan, kitab oxumağı xoşlayırsan? Hansı kitabları oxuyursan? Nağıllar kitabları. Hansı nağılları oxumusan? Şahzadəni, üç bacını, çoxlu nağıllar oxumuşam. Çox nağıllar. Bəs sən? Oxuyuram. Sən hansı nağılları oxumusan? İki xor, xəsiz, dilənçi və xəsiz, körpənin nağıllarından oxumuşam da çoxunu. Afərin. Bax, burada uşaqlar, daha əvvəl qeyd elədiyimiz kimi maraqlı nağıl kitabları var. Ümumiyyətlə, bilirsiniz ki, bizim verilişimizdə uduzan məğlub olan olmur. Dörd iştirakçının dördü də qalib olur. Dördüncü, üçüncü, ikinci və birinci yerlərin qalibləri. Və verilişin sonunda dörd iştirakçıya Şərq-Qərb Nəşriyyat evinin istehsal elədiyi maraqlı kitablar təqdim olunur. Nağıl kitablarıdır. Bax, burada çox sevdiyim bir nağıl var. Hans Christian Andersen'in nağılıdır. Biz, şəxsən mən uşaqlıqda çox sevdiyim bir cizgi filmi var idi. Snejnaya Karalyava, Qar Kraliçası. Çox maraqlı cizgi filmi idi, çox maraqlı nağıl idi. Mən bəlkə də azı ona bir 30 dəfə baxmışam. Həmin o Qar Kraliçasının nağılı bu kitabda var. Səhifə 45-də. Mən ümid eləyirəm ki, bu kitablar sizə təqdim olunandan sonra evə gedib həmin bu nağılları ürəklə oxuyacaqsınız. Oxuyacaqsınız, sonra isə gələn verilişdə mənə danışacaqsınız. Çünki mənim vaxtım yoxdur bunları oxumağa. Siz oxuyun, sonra mənə danışın. Yaxşı? Təşəkkür edirik Şərq-Qərb Nəşriyyat evinə. Gəlsin bizim suallarımız. Dördüncü turun birinci sualı belədir. Uşaqlar, deyin mənə görüm, kimə laqeyd insan deyirlər? Ola bilsin ki, cavablar bir qədər uzun olsun, ona görə də siz sadəcə olaraq A, B və yaxud C variantını seçib yaza bilərsiniz. Kimə laqeyd insan deyirlər? A, az danışan adama, B, tənbəl adama, C, heç nəyə əhəmiyyət verməyən adama. Kimə laqeyd insan deyirlər? Az danışan adama, B, tənbəl adama, C, heç nəyə əhəmiyyət verməyən adama. Cavablardan biri var, ikincisi də var. Hər iki iştirakçı C variantını seçib yazıb. Yəni, laqeyd insan heç nəyə əhəmiyyət verməyən insandır. Afərin, hər ikiniz düzgün cavabı, düzgün variantı seçib yazmışsınız. Alqışlaya bilərsiniz dəstəkləyənlər. Qoyaq lövhələri yerinə. Hesablarımız oldu 1 və 1. Gəlir bizim ikinci sualımız. Deyin mənə görüm, istilik sözü mənaca bu sözlərdən hansına yaxındır? A. Hərarət, B. Cəsarət, C. Xəcalət. İstilik sözü mənaca bu sözlərdən hansına yaxındır? Selcan yazıb ki, hərarət, Müjgan isə sadəcə olaraq A variantı yazıb və dayanıb. Hərarət sözünü yazmaq çətin idi, Müjgan. Çətin deyildi. Bayaq mən sizə bilirsiniz, nəyə görə icazə verdim sadəcə olaraq A, B və yaxud C variantını seçib C yazmaqla kifayətlənmək. Ona görə ki, düzgün cavab buydu. Heç nəyə əhəmiyyət verməyən adama. O, çox sözdən ibarət olduğu üçün mən sizə icazə vermişdim. Amma hərarət sözü cəmi bir sözdən ibarətdir və bunu yazmaq çətin deyildi. Eybi yox, sənin də cavabını qəbul edirik, sənin də cavabını. Hər iki iştirakçımız düzgün cavab yazdı. İstilik sözü mənaca hərarət sözünə daha yaxındır. Hesablarımız oldu 2 və 2. Hər iki iştirakçımız çox güclü rəqiblərdir. Gəlir bizim üçüncü sualımız. Üçüncü sualın qaydasını kimsə deməmişdi, yoxsa hər ikiniz demisiniz? Demisiniz hər ikisiniz. Yaxşı, bu dəfə kim deyəcək? Kim deyəcək? Kim demək istəyir?
heç kim demək istəmir, onda özüm deyəcəm. Sən demək istəyirsən, Lale, sən gələn dəfə verilişimizdə iştirak eləyərsən və deyərsən. Üçüncü sualın qaydası belədir. Üçüncü suala kim daha tez və düzgün cavab yazıb stop deyərsə, o birinci yerin sahibi olacaq. Nisbətən geç cavab yazan isə ikinci yerin sahibi olacaq. Amma hər iki halda iştirakçılarımız Şərqə Nəşriyyat evinin istehsal elədiyi bu nağıl kitablarını əldə eləyəcəklər. Üçüncü sual belədir. Hansı söz qənaət sözü ilə əks mənalıdır? A. Zəhmət. B. Borc. C. İsraf. Qənaət sözü ilə əks mənalıdır. Zəhmət, borc, yoxsa israf? Cavablardan biri var, ikincisi də var. Qənaət ümumiyyətlə nə deməkdir? Bir hansısa bir cümlədə mənim üçün qənaət sözünü işlədin. Mən nəyə qənaət eləyirəm? Suya. Sən nəyə qənaət? Selcan suya qənaət eləyir. Bəs sən? Qaza. Sənsə qaza qənaət eləyirsən. Yeməyi zibil kimi tullamaq israfçılıqdır. Suyu əgər bağlamırıqsa, su boş yerə axırsa, bu israfçılıqdır. Əziz balalar, siz hər ikiniz düzgün cavab yazmısınız. Lövhələri qoyaq yerinə. Dəstəkləyənlər, üzümü sizə tutub soruşuram. Kim birinci stop dedi? Selcan birinci stop dedi. Bu isə o deməkdir ki, bugünkü verilişimizdə artıq ikinci və birinci yerlərin sahibləri bəlli oldu. İkinci yerin sahibi olur Müjgan. Hanı bizim alqışlarımız? Birinci yerin sahibi, yəni bu həftənin çox bilmişi isə, əslində mənə elə gəlir ki, o bizdən əvvəl də çox bilmiş adını alıb, olur Selcan. Alqışlar gəlsin Selcan üçün. Növbə gəlib çatdı hədiyyələrimizi qaliblərimizə təqdim eləməyə. Beləliklə, dördüncü yerin sahibi olur Tunar Fərzəli. Alqışlar gəlsin Tunar üçün. Haradadır Tunar? Mənim yanımda. Buyur Tunar, bu kitablar sənin hədiyyələrindir. Üçüncü yerin sahibi Fidan Salayevə. Alqışlar gəlsin Fidan üçün. Haradadır Fidan? Fidan da burada dayanıb. Buyur Fidan, təbrik eləyirəm səni. İkinci yerin sahibi Müjgan Mirzəyeva. Alqışlayaq Müjganı da. Müjgan da mənim yanımda dayanıb. Müjgan, Şərq-Qərb Nəşriyyat evinin istehsal elədiyi bax bu kitablar sənindir. Və birinci yerin sahibi, yəni ki, bu həftənin çox bilmişi olur Selcan Qasımova. Alqışlayaq Selcanı, onun da hədiyyəsini təqdim eləyək. Buyur Selcan, sən niyə arxada gedib gizlənmirsən? Bax belə, əziz dostlar, əziz balalar, mən sizi bir daha ürəkdən təbrik edirəm. Sizə bundan da böyük uğurlar, müvəffəqiyyətlər arzulayıram. Və hər zaman olduğu kimi, verilişin sonunda tamaşaçılara deyiləcək, yalnız bir sözümüz qaldı. Bəs siz necə, əziz dostlar, çox bilmişlərdənsinizmi?